Lev Tolstoy'un Vayna-i Miri Sülh və Müharibəni oxumuşam. Aponent da onu oxuyub. Nisbətən müharibə haqqında məsələn fikirlərimiz uyğun gələ bilər. Çünki ümumi baza var. Hər ikisimiz Lev Tolstoy'u oxumuşuq və yaxud da Viktor Hugo'nu oxumuşuq. Yəni indi pul olmaq, bahalı maşın olmaq xoşbəxtlik deyil. İnsan yalnız düşüncələrində xoşbəxt olur. Yalnız düşüncələrində mütləq xoşbəxt ola bilər. Xoşbəxtlik düşüncələrin sakitliyindən başlayır. Bu sakitliyi də insan ancaq maariflənməklə, normal ünsiyyətlə, anlaşılmazlıq, rahatçılıq gətirmir. Anlaşılmazlıq sakit düşüncələr yaratmır. İnsanlar anlaşılanda sakit olurlar. Kitabdan, maariflənməkdən, kitab olmasın, video çarxlar olsun. Azərbaycanın hər yerindən savadlı müəllimlər, müəllimələr var ki, hər şey haqqında ətraflı, hətta əsərlərin qısa xülasəsini çəkib paylaşırlar videoda. Boş vaxtınızda, yəni TikTok'a